Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Tanınmış müğənnim Mətanət Əsədovanın insan alverinə görə həbs edilməsi xəbəri yayılıb. Qaynarifo xəbər verir ki, iddialara görə o, bir neçə qadını evində pul qarşılığında məcburi iş adamlarına satırmış. Müğənninin öz nömrəsinə isə zəng çatmır. Onu da bildirək ki, Mətanət Əsədova müharibə vaxtı orduya pul köçürməyəcəyini, Qarabağda heç vaxt yaşamayacağını bildirmişdi.